planda var indi alınsa da. Hansı ölkədə? Həm İsveçrə ola bilər. Oranın həyat şəraiti, işlər vs. Yoxmağa görə, yoxsa nəyə görə? Yoxmağa görə, yaşamağa görə. Sizcə Azərbaycandan gələnlər niyə o kənd tərk edir? Həm hər kəs daha yüksək yaşa səviyyə səhv vermək üçün yəqin ki. Gələcəkdə xaricdə yaşama planım bəli var. Yəni inşallah universitet bitirdikdən sonra magistraturanı Fransada vermək istəyirəm. İnşallah yəni alınsa yer. Orada magistraturanı bitirdikdən sonra da yəni yaşamaq fikrim var mənim. Bəs niyə Azərbaycanda oxumaq istəmirsiniz, yaşamaq istəmirsiniz? Azərbaycanda yaşamaq yəni belə baxanda böyük bir problem deyil, düzdür. Yəni mən orada magistraturanı bitirdikdən sonra gəlib burada rahat iş tapa biləcəm. Yəni əsas fikrim odur ki, yəni magistraturanı orada bitirsəm əgər burada gözəl rahat şəkildə iş taparam. Amma avtomatik olaraq orada magistraturanı bitirdikdən sonra gözəl maaşla yaxşı perspektivli bir iş olacaq da. Fərqi var düşünürsünüz. Təhsil fərqi var. Yəni ən azından mən buranı bitirdikdən sonra məsəl üçün iş tapmağım çətin olur, yəni ixtisas üzrə. Amma xarici ölkədə, yəni hələ ki Fransa kimi bir ölkədə, yəni magistratura bitirdikdən sonra avtomatik burada işə çox rahat götürülür. Var. Bəs niyə rabat edirsiniz? Nə bilim, hər hansı bir arzusu var. Yəni kimi üçün oxumaq üçün. Təhsilimi davam elətdirmək üçün birincisi. İşləmək üçün yəqin ki, öz ölkəmizə qayıdaram, amma ki, əsas təhsilimi davam etdirmək üçün ora getməliyəm. Bəs niyə Azərbaycanda təhsil davam etdirmək? Hər, necə deyim, bir teyin, məsələn, bir ixtisasının başqa bir ölkədə teyi var. O təhsil Azərbaycan nasıl deyil? Yəni, kimin istədiyi təhsil başqa cür. Yəni, mənim də məsələn, istədiyim təhsil başqa ölkədədir. Ölkə xaricində yaşamaq istəyərdiniz? Bəli. Nə məqsədlə getmək istəyərdiniz? Birincisi, perspektiv orada çoxdur. Perspektiv çoxdur oradan. İşə görə də, əlbəttə ki. İşə görə getməli idim ora, perspektivi çoxdur. Bizə baxanda mən çox fikir vermişəm. Cəmallara baxıram, hamısı işsiz. Kimdən soruşmuşam, deyir, iş yoxdur, nə bilim, ucuz deyil, nə qədər işləyirəm, vazmoşnus yoxdur işləməyə, zatuyam. Ona görə vazmoş olsaydı, mən indi gedərdim. İminara, Sankt-Peterburq. Sankt-Peterburqda o vaxt oxumuşum, orada qutarmışam. Bizə restoratoram, rəssam restoratoram. İndi kimə lazım olsun o burada? Heç kimə lazım olmamışam. Siz köy tərkənlərə əsliyyətin sizə verirsiniz? Nəlbəttə ki, başlı burdan belə baxanda 60% gedirli xaricəyə işləməyə. 60%. Cavanlara soruş, cavan toxu indi biləndir, deyir ki, mən istəyirəm Almaniya gedim yaşayayım. Niyə? Adam üçün bura perspektivi yoxdur, danışım. Ona görə. Bəli, var. Nə məqsəd, nə hansı ölkə? Daha yaxşı həyat tərzi üçün. Daha yaxşı həyat, səviyyəli həyat. Düşünürsünüz Azərbaycanda yaşamaq olur mu? Olur, amma başqa ölkədə daha yaxşı olar mı? Var. Hansı ölkədə yaşamaqsınız? Məsələn, Türkiyə, Almaniya, Norveç. Sizcə Azərbaycanda olan fərqi nədir? Bir qanuna riayət etmək, həm əhali cəhətdən, həm nəzarət edən, yəni idarəçilər cəhətdən. Yəni, daha çox qanun orada güclüdür, bura baxanda, ona görə. İnşallah, hə, var. İnşallah. Yusud bu dəqiqə oxuyuram. Yaxşı Tarsim Yusudu xaricdə oxuyub, oxumamı davam etdirir, həm də orada kariyerə qurub qalmaq istəyirəm. Hansı ölkədə və niyə Azərbaycanda oxumaq istəyirsiniz? Çünki Azərbaycanda oxuyanların çoxu hədsiz, işsiz dərəcəsi hədsiz çoxdur. Yəni, fikir verdiyimiz kimi qıraq insanlara da baxdıqda işsizlik baş alıb gedir, amma qıraq ölkələrdə, tutaq ki, Türkiyə, bizə qonşu olan İran, Rusiya və başqa qeyri-adi ölkələrdə oxuyan işçilərə tələb çoxdur. Heç yəmdə, ancaq Azərbaycanda. Siz də gedənlər nəsi gedirəcəkdir? Onu valla mən bilmərəm. Mən Azərbaycanda yaşayıram. Valla, mən yaşamaq istəmirəm. O görə ki, Azərbaycan, Allah'a şükür, yaxşı məsələn rayonları, yaxşı kətləri, yaxşı ölkəmizi, devlətimiz yaxşı, devlət rəhbərimiz Allaha şükür, Allah sağını sağırsın, yaxşı imtası. Ki nədən adam elə-belə gəzməyə gedər, xaricə gəzməyə, ancaq yaşamağa yox, yaşaya bilmərəm. Öz devlətimdən başqa yaşamağa yerim yoxdur.